Əsərin qəhrəmanı telefon xəttindədir. Bəhmən. Bəli. Ay Bəhmən, Allah səni saxlasın. Bu nə oyundur bizim başımıza gətirmisən? Arvad gəlib oturub burada dünyanı dağıdır. Deyir, kişi deyir, bozbaşı dünən pişirmişəm, yiyib deyir. Çıxıb evdən gəlib deyir zibil. Hə? Mən sizi başa düşürəm, hamısını da görürəm. Balası üzünə pis bir sözlər dediyi, qaçdı çıxdı getdi atasının yanına. Bir ildə öyrə sonra mən işəçidən xahiş eləmişəm ki, işə düzəldin. Yazıqdır da, mən bunun sonra bana baxanda öyrəm pastayandı. Bəhmən? Bəli. Ay Bəhmən, çox ucuz danışdın, öz səviyyəndə danışdın. O nə deməkdir, sənə uşaq kimi baxan, qulluğunda duran. Bir dəqiqə gözlə. Mikrofonla da. Cavab üçün burada elçi çıxırsan, qaçman kimə? Ağır baxsa, orada deyilin, mənə bax. O yanda deyil, mənə bax. Ayırma, varsan bax, sən cavab üçün burada nə elçi çıxmasan, qaçman nəyəm? Ha? Dedə iki dəfə o adam dava qırğım eləyir. Ha? Mən kiməm də, onu mənə bir bilə bilə, mən kiməm baxacaqdır. Ha? Sən, mən kiməm ki, sən cavabı gəlir, deyir də, o da onu deyir, deyir, bizim münasibətimiz elə bilə. Ha? Mən ona baxıram, nə tərziyim, məni onu tanış eləyən adam var, bir yetim bala saxladığına görə baxıram. Vurduz, səviyyə ayrı şey. Deyir, mənim yazığım gəlir. Necə yazığı gələcək, necə? Bir abinə alırsam, bu belə işin, bu nə gəlir buram? Allah xatirmə, gəlirəm, sabahları sən də gəl, mən də gəlirəm, mən prosa uzaqlayam bir əkdir. Gəl! Mənim sənin yanda üzü kölgəliyim heç nə yoxdur, gəl burada danış. Gizlənmə ki, haradasa, sənin evin varsa və evvə gəl kişi kimi. Orada gizləmə onu bunun evində. Xanın qızını aldın, gəlib burada çıxmışsan. Mən də bir kişinin qızıyam da. Mən sizə demək istəyirəm ki, sən iki ildir, üç ildir bu qadınla bir yerdəsən. Ayıb dör, bir yastığa, qulaq as mənə, bir yastığa baş qoyduğun qadına ağzına və gələn deyirsən. Az sənə deyirəm, o sənə lazım deyil. Lazım deyil sənə elə kişi, mən əsəblərimi oynatma. Sən gəl burada mənə biabr eləsin. Yaxşı elədi, bu qoy, gəlsin burada da biabr eləsin. Tamaşaçıları görsün və sonra sən cəmatın içində çıxa bilmə. Ayıb deyil, sən qadınsan, qadınların qüruru var, sən kimi neçə qadın var, sən kimi neçə qadını belə əzirlər, niyə əzməldilər, niyə sındırmalıdırlar? Mikrofonla danış. Neysə? Mikrofonla danış. Sən oca, vecivə döyür onusdan. Yenə sevirsən onu. Yenə qəbul edirsən. Azmə nətər olur. Bu kişi sənə nə xoş gəlib ki, sən bunu itirmək istəmirsən, nədir sənə xoş gələn? Ailə canlıdır. Mərhəmətlidir. Mən başqa bir sual verim. Bu sözləri sənə deyəndən sonra, 7-8 adamın adını sənə çıxardandan sonra, səni biabır eləyəndən sonra, olmayan qaraları sənə yaxdıqdan sonra, yenə istəyirsən onu. Əgər istəyirsənsə, mən sənin üstünə bir kredit çəkdim. Sənin kimi qadına o nə eləyirsə yaxşı eləyir.